Kriptovalyuta ilə əməliyyatlardan gəlir əldə edənlər vergi ödəməlidir. Bu sözləri Vergilər Nazirliyinin Vergi Siyasəti və Strateji Araşdırmalar Departamentinin baş direktorunun müavini Nicat İmanov deyib. Vergilər Nazirliyinin rəsmisi onda bildirib ki, bu hüquqi şəxslər üçün mənfəət vergisi, fiziki şəxslər üçünsə gəlir vergisi kimi rəsmiləşdirilir. Əgər kimsə kriptovalyuta alır və qiyməti bahalaşdıqdan sonra satırsa, bu məbləğ gəlir kimi qeyd olunur və buna görə də vergiyə cəlb edilməlidir. Hazırda irili xırdalı bazara malik 1500-ə yaxın kriptovalyuta mövcuddur. Azərbaycanda da bu bazarın fəal iştirakçıları olan şəxslər var. Bəs mövcud durumda ölkəmizdə kriptovalyuta əməliyyatlarından gəlir götürən şəxslərə vergi öhdəliyi tətbiqi nə dərəcədə mümkündür? İstənilən dövlətin ərazisində əldə edilmiş gəlir vergiyə cəlb oluna bilər. Lakin burada icra mexanizmi necə olacaq sualı ortada vardır. Ümumiyyətlə kriptovalyuta nədir? Əmtəədir, əmlakdır və yaxud da ödəniş vasitəsidir. Yəni bundan asılı olaraq vergiyə cəlb olunma yanaşmalarda, mexanizmlərdə fərq olacaqdır. Ondan başqa ümumiyyətlə vergiyə cəlb olunma obyekti nədir burada? Əmlakın özüdürmü və yaxud da kapitalın artımıdırmı və yaxud da mənfəətdir? Kriptovalyutaların tərifini verdikdən sonra icra mexanizmi həll olunması, vergiyə cəlb olunması belə oxşur ki, labuddur. Kriptovalyutalar yarandığı ərəfədə o qədər də ciddiyə alınmasa da, artıq 5 ilə yaxındır kriptobazar formalaşıb və kriptovalyuta bazarında kapitallaşma 500 milyard dollara yaxındır. Yarım trilyon dollar kosmik məbləğdir və bu bazara maraq göstərənləri başa düşmək olar. Virtual valyuta birjasında gündəmdə olan əsas kripto Bitcoin-dir. Hazırda bir Bitcoin-in qiyməti 9600 dollar civarında dəyişir.